Çoxumuz maşınla yol gedərkən musiqi dinləməyi sevirik, amma bəzi sürücülər ictimai yerdə olduğunu unudaraq musiqinin səsini çox artırırlar. Heç bilirsiniz, həmin sürücüləri hansı cərmələr gözləyir? Yüksək səslə musiqi dinləyirsiniz maşında? Bəli. Bilirsiniz nə qədər cərimələnə bilərsiniz? Yox, mən şüşələri bağlı bir qulasıram. Yox, mən dinləmirəm. Dinləyənlərə münasibətiniz necədir? Çox pisdir, adam baş beyinə aparırlar. Çox istəyirsə, pəncərələrini axırına kimi bağlasın, ya da qulaqcıqlardan da istifadə etmək olar. Yüksək səslə musiqini qoşub gedənlərə çox mənfi baxışım var. Çünki özünü yox, cəmaatı narahat edir. Mən onsuz da qoşan döyləm, qoşuram, içərdə özüm eşidirəm. Sürücünün fikri dağılır, qalır fikri musiqidə və qarşıdan gələn maniyələrin qarşısını ala bilmir. Sorğumuzdan aydın olur ki, sürücülərin əksəriyyəti cərimədən xəbərsizdir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyevin sözlərinə görə, saat 12-dən 7-yədək yüksək səslə musiqi ilə avtomobil idarə edilən sürücüləri 150 manatdan 2500 manata dək cərimə gözləyir. Günün digər saatlarında ictimai asayişi pozanlar da cəzasız qalınır. Polis əməkdaşları təbii ki, həmin əraziyə yaxınlaşıb xəbərdarlıq edirlər. Xəbərdar edici söhbətdən bir nəticə əldə olunması təbii ki, qanun müvafiq şəkildə tədbirlər həyata keçirilir. Gecə saat 12-dən səhər saat 7-yə qədər bu cür neqativ əmələ əl atan şəxslər barədə inzibati xətalar məcəlləsi müvafiq maddəsinə uyğun olaraq fiziki şəxslər barədə 150 manatdan 200 manata qədər, vəzifəli şəxslər barədə 2000 manatdan 2500 manata qədər inzibati tənbih tədbiri tətbiq edilir. Bəziləri düşünür ki, avtomobil hər kəsin şəxsi mülkiyyətidir. Belə olduğu halda heç bir məhdudiyyət tətbiq edilməməlidir. Amma məsələ heç də belə deyil. Avtomobil vətəndaşın mülkiyyəti olsa belə, o həmin avtomobillə artıq avtomobil yoluna çıxırsa, bu zaman yol hərəkəti haqqında qanunlara riayət etməlidir. O cümlədən inzibati xətalar məcəlləsini də yaddan çıxarmamalıdır. Hər hansı bir sürücü günün günorta saatı və yaxud da ki, axşam saatları olsun belə, yüksək səslə musiqi dinləyirsə, avtomobilində deməli, musiqi yüksək səs veribsə, bu zaman digər bir vətəndaşın şikayəti əsasında həmin məsələyə baxıla bilər. Əziz sürücülər, nəzərə almaq lazımdır ki, yüksək səslə musiqi dinləmək sizin də diqqətinizin yayılmasına səbəb ola bilər. Çalışaq həm başqalarına, həm də özümüzə qarşı diqqətli olaq. Nəzrin Malik, Fərid Ələkbərli, Zaur Haşimov, Tele Səhər.